bütün gözlər Rəhim Həsənovdadır və nəhayət start hissəsləndi. Ağabalar Ramazanov oyuna mərkəzdən başladı. Dərhal Rahid Əmirquliyev topu irəli göndərir. Müdafiəçilər topu qarşılır. Cavid İmanverdiyev, Kamal Qurbanovun mübarizəsi. Kamal Qurbanov topu uzaqlaşdırır. Nəhayət hakim fiti səsləndi. Ötürmə gəlir qapı qarşısına. Başla zərbə və top qapıdadır. 1-0 Səbail hesabı açır. Oyunun ilk dəqiqələrində artıq qonaq komanda Səbail hesabı açdı. Lərişin qolun təkrarını izləyək. Koçkun ötürməsi qapı qarşısında. İndi ki, Moranın hava mübarizəsi Erik Ramos ona həmin mübarizədə məğlub oldu və Moran baş zərbəsi Saşa Stamenkoviçi məyus elədi. Bax belə, oyun çox maraqlı başladı. Sabah buna nə ilə cavab verəcək? İlk hücum cəhdi sabahdan Marko Deviç başı ilə topu irəli göndərdi. Elvi Yunuszadə, solcuda hovuzunu ötürməyə, Ağabala Ramazanov. Ramazanov ötürməsi qapı qarşısında Koçuk, zərbə Fəhmi Murad Bəylidən və inanılmaz şəkildə topu qapıya göndərə bilmədi burada Fəhmi Murad Bəyli. Bir qədər əvvəlki hücumun təkrarını izləyirik bir daha. Ötürməsi Ağabala Ramazanov ötürmə çox yaxşı alınmışdı əslində. Deviç Eniki Moranı arxada qoydu. Cərmə meydanına daxil olur. Hələ də Eniki Mora Deviçin yanındadır. Deviç iki futbolçu əhatəsində topu hələ ki özündə saxlaya bilir və ötürməsini edə bilir. Cavid İmanverdiyev zərbəsi qapıya bir qədər qeyri dəqiq alındı. Cavid İmanverdiyevin zərbəsi isə sadəcə bir qədər qeyri dəqiq alındı. Bu epizodun təkrarını indi siz də görürsünüz. Cavid İmanverdiyev hər şey sanki düzgün etmişdi. Sadəcə bir qədər bəxti gətirmədi. Sabahın bu oyunda yaratdığı ilk gol epizodu. Burada yer alıblar və Filip İvanoviç əlbəttə ki buradadır. Hakim indi Filip İvanoviçə hansısa iradını bildirir. İvanoviç hakimə qulaq asdı və yenidən yaxın dirəkdə öz mövqeyini aldı. Hakim fiti səsləndi. Ötürmə gələcək kim zərbəsindən qapı qarşısına ötürmə. İvanoviçin zərbəsi və gol! 1-1 oyunun 32-ci dəqiqəsində sabah hesabı bərabərləşdirir. Hər iki gol standart vəziyyətdən vurulub. Başla zərbələrdən sonra vurulub. Haradasa oxşar qollar demək olar. Legioner Veseran. Veseran Legioner. Qapı qarşısına ötürmə. Ayaq qoya bilmədi bu Cavid İmanverdiyev. Dirəkdən top qayıdır. Filip İvanoviç. Qapı qarşısına ötürmə. Yenidən top dirəkdən qayıdır və meydanı tərk edir. Filip İvanoviç əlbəttə ki buradadır. Yenidən yaxın dirəkdə yerini alır. Rəşad Eyyubovun ötürməsi qapı qarşısına. Və top qapıdan keçmədi. Müdafiəçilər topu qapı xəttindən uzaqlaşdırdılar. Hakimin baxırıq. Gözlər hamısı Rəhim Həsənovdadır. Onun fiti susur. Daxil olur o 8 nömrəli futbolçu. Bastia, Lyon, Real Madrid və Milan klublarında çıxış etmiş futbolçu. Kariyerasına Azərbaycan bir klubu da yazdırdı. Bu Səbail oldu. Biz isə bir qədər əvvəlki epizodun təkrarını izləyirik. Burada topu uzaqlaşdıra bilmədi müdafiəçilər. Xəttdə son anda xeyr. Bəli, xəttdə topu uzaqlaşdırdı. Aleksandr Rıbka hər halda bu təkrardan belə görsəndi. Aleksandr Rıbka əlledici toxunuşu etdi. Bir daha izləyək. Müdafiədən çıxmağı da çətinlik çəkir. Hələ ki sabah futbolçuları. İkinci hissədə tamamilə üstünlüyü sabahın tərəfindədir. Elvin Nusadə sinəsi ilə topu qəbul etdi. Amma yenidən top sabahdadır. Rəşad Eyyubov. Eyyubov ötürməsi. Cavid İmanverdiyev zərbə və gol! 2-1. Sabah hesabda irəli çıxır. Oyunun 66-cı dəqiqəsində Cavid İmanverdiyev mövsümdə ikinci qoluna imza attı. Təkrar izləyirik epizodun. Eyyubov ötürməsindən sonra həqiqətən bir toxunuşla topu qəbul etdi İmanverdiyev. İkinci toxunuşla qapıya göndərdi. Hər şey necə lazımdırsa etdi Cavid İmanverdiyev. Bunun nəticəsində sabah 2-1 hesabı ilə artıq hesabda irəlidədir. Bu arada isə OK Akupaveta meydanı daxil oldu. 2000 yerinə meydanı daxil oldu. Bir qədər qaranlıq qaldı. Bir qədər sonra onu aydınlaşdıracağım. Rəşad Eyyubov yerdə qalıb. Rəhim Həsənov 11 metrlik nöqtəyə göstərir. Penalti. Oyunun 68-ci dəqiqəsində Rəhim Həsənov Səbailin qapısına penalti təyin edir. İsə həmin epizodun qayda pozunusunu təkrarını izləyirik. Elvi Yunuszadə Rəşad Eyyubova qarşı qaydanı pozdu. Sanki bəli, cərimə meydanının daxilində bu baş vermişdi. Bir daha izləyək. Qayda pozunusu var idi. Rəhim Həsənov fitini səsləndirdi.
Deviç. Deviç ve Rybka Gaydadov zərbə ve 3-1. Wanderson Silva hesabı 3-1 edir. Okey Akpovete isə 28 nömrəli futbolçu Kevin Kubembanı əvəz elədi. Biz isə penalti epizodun təkrarını izləyirik. Aleksandr Rybka burada əlindən gələni elədi. Bacardığını elədi. Deviç'in qarşısını, zərbəsinin qarşısını aldı, amma Səbayal müdafiəçilər nədənsə çox pasiv idilər. Vaxtında topa yaxınlaşmadılar. Filip Ivanoviç topu itirdi. Akpoveta. Təhlükəli üçün Ağabala Ramazanov. Ramazanov. Fəhmi Murabəli, qapı boşdu, Murad Bəyli zərbəsi, qaydan top, Essien. Sol cinahdan Ağabala Ramazanov. Ramazanov qapı qarşısını ötür, başla zərbə Akpovetadan qeyri dəqiq alınır. Ramazanov isə sol cinahda yer alırlar. Bir daha, bir qədər əvvəlki. Bu isə Ağabalı Ramazanov qapçı ilə təkbədək çıxdığı epizodu burada. Gördüyünüz kimi sol ayağı ilə Murad Bəyli dərhal zərbə indirməli idi. Qapı boş idi. Amma topu qəbul edə bilmədi. Ümumiyyətlə qəbul etməyə ehtiyac da yox idi. Canlı sədrin bir qədər arxaya çəkilməsini istədi. Məsələn, fit səsləndi. Başla zərbə. Daha bir zərbə. Müdafiəçilərdən qaydan top. Enrique Moura. Əllə oyun iddiası var Səbəli futbolçularından, amma Rəhim Həsənovun fiti susur. Oyun davam etməlidir. Çox... Bəli, bir qədər əvvəlki Səbəli futbolçularına etiraz etdiyi epizodun təkrarını izləyək. Abdullah Vesiyena qarşı burada qaydanı pozdu. Okey, Akpoveta. Mərkəzə meyillənir. Rahid Amir Quliyev özünü təklif edirdi, amma Akpoveta özü zərbə indirmək qərarına gəldi və zərbəsi qeyri dəqiq oldu. Rəhim Həsənov da heyət ki, onun final finisi səsləndirir. Belə ki, sabah 3, Səbahlı 1.